Azərbaycanda ilk dəfə çörəyotu bitkisinin əkininə başlanılıb. Bitki Şamaxının Böyük Xınıslı kəndində 1 hektar ərazidə əkilib. Əkinə xaricdə yaşayan fermerlərin Kənd Təsərrüfatı Nazirliyinin Facebook səhifəsinə müraciəti əsasında başlanılıb. Hər fermerə tanış olmadığı qeyri-ənənəvi bitkiçiliyin becərilməsi üçün lazımi aqronom məsləhətlərinin görülməsi, hansı ki bunu Əkinçi Elmi Tədqiqat İnstitutunun alimləri tərəfindən həyata keçiriləcək, bütün bitkinin vegetasiya dövründə, müddəti dövründə fermerin yanında olacaq, həmçinin təcrübü, necə deyirlər, sınaq keçiriləcək. Agroservis Açıq Səhmdar Cəmiyyəti tərəfindən isə torpağın sahəyə əkinindən, məhsulun yığılmasından dəyək bütün agrotexniki xidmətlər, həmçinin texnika ilə təminat, həmçinin keyfiyyətli gübrələrlə təminat və sahəyə tətbiqi, əgər bitkinin vegetasiya müddətində hər hansı bir zərər verici və yaxud da ziyan verici müşahidə olunarsa, ona görə mübarizə tədbirlərinin aparılması və sonunda isə məhsulun xüsusi keyfiyyətli şəkildə paketlənərək fermerə təqdim olunması daxildir.